Son vaqtlarda fikir vermişəm, Azərbaycan da yenə nəsa olmur. Eyni hadisələr olur, sadəcə insanlar dəyişir. İndi xəbər deyəsəm, görün hansı xəbər adəlləşib biz üçün. Yasamalda 5 minə Kalaşnikov satmaq istəyən adam yaxalanıb. Yaxşı, bu satana başa düşdüm. Qeyriqanlı pul qazanır. Bəs bu alanın nə boyda problemi var? Bunu neçə nəfərlə söhbətə düşüb? A, hər axşam gözləyirəm qəbirsanlığı da. Ayri. Ay mən tək gələcəm, tək gələcəm. Sən kruqunda nə qədər adam var, hamısını yığ gət. Allah mənim neynədim. Bunun quruq məsələsi həll olunmur ax. Qaqaş axşama ucuz kalaşlardan nə var səndə? Keçən səfər Belaqanda pulmə satanı tutmuşdular. Ona görə artıq belə xırda para silahları təəccübləmirəm. Böyük işlər görmək lazımdır. Böyük nə bilim bazuka alın, tank alın. Dey, belə xırda xuruşları başın burax. Yenə deyirəm, ölkədə yeni bir şey baş vermir. Sadəcə şəxslər dəyişir. İstifadəyə yararsız 4 ton at və mal əti satmaq isteyenlər yaxalanır. O atı satır, bunlar necə rahat yatır? Kalaşnikov lazımdırsa bu 1-2 nəfərə ziyan vurmaq deyil, bu bildiyin xalqa ziyan vurmaqdır. Bəlkə də elə o kalaş alan bunları çağırıb öldürmək istirmiş. Əgər elədirsə onda gələ ona şans verərdi, soruşurdunuz. Doğrudan bu yararsız əti satan da fikirləşir. Hansı vicdanın, əxlaqın sahibidir? Məhz bunlar elə onun da satıb ətə veriblər. Ona görə yoluxmanın sayı 7000-dən çatır. Hətta qapanma söhbətləri də artıq gedir. Çünki bu gün qrip olanı sübut etməyə olmur ki, qardaş, sən qripsən. Qardaşım nə karonası, sən nə danışırsan, turp kimiyam mən. Oturp kimi oğlan gedir çayxana. Elə dostlarım da orada olandan hamısını yoluxdurur, gəlir evə. Axırda da yoluxma olur 7000. Fayxanaların qapısından Kalaşnikovla adam qoymaq lazımdır. Kimin yüngül soyuq dəyməsi varsa, buraxmasın hər ehtimal. Mən bu Kalaşnikovu bir yerdə istifadə etməliyəm, dəxili yoxdur. Bakıda 15 yaşlı qız uşaq dünyaya gətirərkən özü də uşağı da həlak olub. 15 yaşlı qız ilə özü körpədir də, bu necə hamilə qalıb? Onun ərinin də elə 28 yaşı var. Yox necə əri ola bilər o? Sizin niyə 15 yaşlı uşağa meyliniz düşür? Bu bildiyiniz pedofiliyadır. Bu 15 yaşlı qızın ailəsinin niyə ilə bir nəfər çıxıb deməyib ki, bu biabrçılıqdır. Oğlanın ailəsindən niyə heç kim buna qarşı çıxmayıb. Şəhərləri oxuyuram, bəziləri yazırlar ki, bəs bəzi kəndlərdə bu normaldır. Bax bu zehniyyəti öldürmək üçün həqiqətən də Kalaşnikov lazımdır. Mənəvi Kalaşnikov.